Tovuzun Dondarquşçu kəndində 10 yaşlı Nərmin Quliyevanı qətlə yetirməkdə ittiham olunan İlkin Süleymanovun cinayət işi üzrə məhkəmə araşdırması davam edir. Gəncə Ağır Cinayətlər Məhkəməsinin hakimi Dadaş İmanovun sədrliyi ilə keçirilən iclasda İlkin Süleymanovla eyni təcridxanada saxlanılan iki şahid dindirilib. Vəzifə cinayətləri ilə bağlı həbs olunmuş Eyvaz Əliyev deyib ki, ittiham olunan şəxsin nəyə görə tutulmasından xəbərdar olduğuna görə əvvəl onunla eyni kamerada saxlanılmasını istəmir. Lakin bir müddət sonra onun günahsız olduğuna əmin olub. Onun uşaq öldürdüyünə görə həbs olunduğunu eşitmişdim. Bunun üçün ona qarşı idim. Çünki mənim nəslimdən bir neçə nəfər Xocalı soyqırımı zamanı həlak olub. Sonradan isə mən 3 övladımı və həyat yoldaşımı itirmişəm. 2 ay yarım İlkinlə eyni kamerada qaldıqdan sonra əmin oldum ki, o cinayətkar deyil. Əgər azca şübhəm olsaydı, inanın ki, mən onunla çörək kəsməzdim. Onu da deyim ki, İlkinə görə bizim kamera xüsusi nəzarətdə idi. Şahid təqsirləndirilən şəxsin əleyhinə ifadə verən digər kamera yoldaşlarının dediklərinə də münasibət bildirib. Bizimlə bir qalan iki məhkum deyib ki, İlkin gecə saxlayan zaman Nərmini öldürdüyünü deyib. Yalandır. Bizimlə eyni kamerada qalan məhkum Baxşəli Qəhrəmanov deyib ki, güya içəridə hörmətli biri olub. Həmin adam əxlaqsızlıq yuvaları təşkil etdiyinə görə həbs olunmuşdu. Təcridxanada da hörmətli məhkum olmayıb. Ondan türmədə məlumat yığmaq üçün istifadə edirdilər. Orada təcridxana rəisinə kimi hamı bilirdi ki, İlkin günahsızdır. İlkin Süleyman Onun əleyhinə ifadə verən digər kamera yoldaşı Rəvan İsmayılovun sözlərinə münasibət bildirən şahidin dediyinə görə, Rəvan İsmayılov təcridxanada olan vaxt and içərək İlkinin günahsız olduğunu deyib. Rəvan oğlunun canına and içdi ki, İlkin günahsızdır. Məhkəmədə daha sonra İlkinin 4-cü kamera yoldaşı Ragif Mirzəyev ifadə verib. Ragif Mirzəyev də ifadəsində ittiham olunan şəxsin günahsız olduğunu deyib. İlkin təcridxanaya gələndə pis gündə idi, elə vəziyyətdə idi ki, yaxınlaşanda qorxurdu. Bir müddət keçdikdən sonra danışdı, deyirdi ki, mənim vicdanım təmizdir, gec-tez ədalət yerini tapacaq. Şahidin ifadəsi yarımçıq qaldığı üçün proses sabah davam etdiriləcək.